Ucuz və keyfiyyətli avtomobillərin ünvanı. Həmişə kimi, əziz izləyicilərimiz, sizlər üçün sağlam və keyfiyyətli avtomobilləri seçib satışa çıxardırıq. Gəlin bu şəkildə avtomobili təqdim eləyək. Bax belə bir BMW modeli, X3 modelindən söhbət gedir. Avtomobilimiz bez kraskadır, bagaj elektrondur. Avtomobilin bu günə heç bir xərci yoxdur. Kuzada vurğudardan söhbət gedə bilməz. Təkərlər yeri, dəri salon, qoşa lük, panorama lüklandır. Arxa oturacaqların isidilməsi, bax, ön hissəsini təqdim eləyək. Açarsız daxil olma, güzgülərin qattalanması, stenkalar elektron, ön oturacaqların isidilməsi, böyük monitor, start-stop, multirol. Avtomobil bir sözlə möhtəşəm bir vəziyyətdə, təcili olaraq sahibinə pul lazım olduğu üçün satılır. Qeyd eləyək ki, ön parkadar, arxa parkadar, lük, kondisioner, peç, hər bir şey ideal vəziyyətdədir. Yəni bizi izləyənlər bizi bilir ki, bizdə təmiz maşınlar, sağlam maşınlar satışa çıxır. 2014-dür, 2 twin turbodur, tam full komplektasiya, avtomobil bez kraskadır. Yəni boyasızdır, vurğudar yoxdur. Bu günə də heç bir xərc tələb eləmir. 23.900 manata. Real satış nağd qiymətdir. Yəni dollar deyil, manatla 23.900 manat verməklə bu avtomobili siz əldə eləyə bilərsiniz. Ünvanımız Köhnə Günəşdə yerləşir, Mirtağın məscidinin yanında. Kim də öz avtomobilini təcili satırsa, nömrəmiz səhifədə var: 070 313 13 19. Şəkil məlumatları göndərməyiniz kifayətdir. Buyurun, xidmətinizdəyik.